Dünən ABŞ-ın New York şəhərində Azərbaycanın Qarabağ bölgəsindəki vəziyyətlə bağlı Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının iclası keçirilib. İclasda ölkəmizin Birləşmiş Millətlər Təşkilatındakı daimi nümayəndəsi Yaşar Əliyev Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının iclasında çıxış edib. Belə ki, Ermənistanın Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında növbəti dəfə öz şantaj kampaniyası üçün istifadə etmək cəhdi uğursuzluğa düçar olub. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının üzvü olan bir neçə dövlət, eləcə də Türkiyə Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əsilli əhalinin ehtiyaclarını ödəmək üçün məhsulların çatdırılması ilə əlaqədar xüsusilə Ağdam-Xankəndi yolu olmaqla, Azərbaycan tərəfindən təklif olunan bütün marşrutların fəaliyyət göstərməsi ilə bağlı səmimi dialoq və vicdanlı qarşılıqlı fəaliyyətin zərurliyi barədə bəyanatlar veriblər. Ermənistanın keçmişdə qaldığını söyləyən millət vəkili Aşpada Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov Şərq Aza bildirib ki, ermənilər müasirlikdən və demokratiyadan dəm vursalar da heç birindən xəbərləri yoxdur. Ümumiyyətlə, ermənilər müasir dünyada hansı proseslərin getdiyini dərk etmir. Çünki düşünürlər ki, heç kəsin baş verənlərdən xəbəri yoxdur və dünya meydan oxuduqları köhnə dünyadır. Dünən Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında qalib gələn isə Azərbaycanın yaratdığı reallıqdır. Yəni, hamıya agahdır ki, Azərbaycan beynəlxalq hüquq və qanunları ilə torpaqlarına qaytardı və sülh istəyir. Ermənilər isə bunu qəbul etməkdə çətinlik çəkirlər. Parlamentarinin sözlərinə görə, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının dünənki iclası Ermənistanın beynəlxalq ictimaiyyətə hörmətsizlik etdiyini bir daha sübut edib. Sanki onlar dünyanı idarə edən qüvvəni aldatmaq və barmağına dolamaq istəyir. Ancaq məşhur rus rejissoru Stanislavski hər zaman səhnədə kim pis oynayırdısa ona inanmıram deyirdi. Beynəlxalq ictimaiyyət də dünən Ermənistana inanmırıq sözünü dedi. Çünki Azərbaycanın təklif etdiyi humanitar problemlərin həlli yolu, danışıqlar gündəliyi və sülh planı hər kəs üçün bir mənalı şəkildə qəbul olunandır. Hətta tarixən ermənilərin yanında dayanan ölkələr belə alternativ yollar, real konstruktiv danışıqlar və sülhdən söhbət açdılar. Həmçinin Ermənistana son zamanlarda daha çox havadarlıq edən Fransada iclasda çıxış edərkən başını aşağı saldı və ermənilər tərəfindən verilən sözləri deyib səsini kəsdi. Digər ölkələr isə Ermənistanın bu təxribatını inanmırıq sözü ilə rədd etdi. Bu isə Azərbaycan xalqının, prezidentinin və ordusunun dünyada yaratdığı reallıqdır.